Ankarada Türk Şurasının üzv ölkələrin diasporla iş üzrə dövlət qurumlarının rəhbərlərinin 3-cü iclası keçirilib. Azərbaycanın da təmsil olunduğu toplantıda türk dili diasporların birgə fəaliyyətinə dair sənədlər imzalanıb. Ətraflı Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu xəbər verir. Bir millətin iki diasporu olmaz. Prezident İlham Əliyevin bu sözləri Azərbaycan və Türkiyənin xaricdəki diasporları arasındakı əməkdaşlığa xüsusi təkan verdi. Həmin əməkdaşlığın bütün türk dili dövlətlərinin xaricdəki diasporlarını əhatə etməsi üçün bugün Ankarada mühüm addımlar atılır. Hazırda Türk Şurasına üzv olan ölkələrin xaricdəki diasporunun sayı ümumilikdə 15 milyona çatıb. Özbəkistan və Türkmənistanın da bu əməkdaşlığa qatılması ilə türk diasporu dünyada ciddi gücə çevriləcək. Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızıstanın təmsil olunduğu Türk Şurasının toplantısında Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy belə dedi. Türk Şurasının baş katibi Bağdat Amiriyev isə bildirdi ki, türk dilli ölkələrin xaricdəki diasporlar arasındakı əməkdaşlığın inkişafı Türk Şurasının ən mühüm fəaliyyət istiqamətlərindən biridir. Azərbaycanın diasporla iş üzrə dövlət komitəsinin sədri Fuad Muradov, Prezident İlham Əliyevin təşəbbüsü ilə diaspor təşkilatlarımızın gücünün birləşdirilməsi istiqamətində görülən işlər, ölkəmizə keçirilən tədbirlər, həmçinin son zamanlar xaricdəki Azərbaycan diasporu konsolidasiyası üçün sosial, media və televiziya imkanlarından istifadə edilərək həyata keçirilən layihələr haqqında danışdı. Komitə sədri qeyd etdi ki, toplantı türk dünyasının birlik ideyasının əhəmiyyətini bir daha nümayiş etdirir. İclasda da vurğulandı ki, Azərbaycanın və Türkiyənin təcrübəsi Qazaxıstan və Qırğızıstan üçün də önəmli ola bilər. Bu nəzərə alaraq növbəti il diaspora iş üzrə dövlət qurumlarının işçi qrupunun iclası məhz Azərbaycanda keçiriləcək və bu da bir daha onu göstərir ki, iki qardaş dövlət arasında möhtərəm cənab prezident İlham Əliyev və Rəcib Tayyib Ərdoğan tərəfindən olan əməkdaşlığın bəhrəsi artıq bütün türk dünyasına böyük bir nailiyyət kimi təqdim olunur. Qazaxıstan və Qırğızıstan nümayəndə heyətlərinin rəhbərləri də türk dilli ölkələrin diasporlarının birgə fəaliyyətinə hazır olduqlarını, imzalanacaq sənədlərin bu işə mühüm töhfə verəcəyini bildirdilər. Daha sonra 4 ölkənin diasporla iş üzrə dövlət qurumlarının rəhbərləri Türk Şurası türk dilli diaspor birgə fəaliyyət strategiyasına edilən dəyişikliklərin təsdiq edilməsi haqqında qərarı və 2019-cu il üçün fəaliyyət planını imzaladılar. Səfər çərçivəsində Türkiyənin xaricdə yaşayan türklər və əqraba topluluqlar idarəsində də görüş keçirildi. Görüşdə diaspor siyasətində birgə fəaliyyəti dair anlaşma memorandumu imzalandı. Xaricdə yaşayan türklər və əqraba topluluqlar idarəsinin rəhbəri Abdullah Ərən sənədin iki ölkənin diasporlarının birgə fəaliyyətinə mühüm töhfə verəcəyinə inandığını bildirdi. Yalçın Tahiroğlu, Ruslan Həsənov, Humay Vəliyev, Azərbaycan Televiziyası, Ankara.